Bir daha salamlayıram hər kəsi Ordubadın Kənd Həyatı kanalından. Gəldim bu Qasım çeşməsinə. Bu da tarixdə çox istifadə olunan çeşmə olubdur. Kəndimizdən oradan yuxarılardan yenib gəlib burada yəni su ehtiyaclarını burada qarşılayıblar. Paltar yuyublar, su doldurub aparıblar. Qəbristanlığımız deyə aşağı qəbristanlığımız da orada. Oradan asfalt keçən yerdir, mərkəzi asfalt. Oradan yenib rahatça bura gəlib. Aşağı qəbristanlıqdan bura zaten görsənir. Bu bağı da görsəz biləcəksiniz. Yəni gəlmək istəyən gəlsin. Burada da gözəl təbiət var. Ana bacılarımız da yenə gəliblər. Burada göyərti, səbzi yığırlar. Oradalar. Belə. Burada qardaşımız bu il bağ salıbdır. Mənim həm adaşımdır, həm dadaşımdır. Zahid mənim oğlu Rahim. Onların ailəvi keçgəlimiz var. Gözəl münasibətimiz var. Belə gözəl bir bağ salıb burada bu il. Maşallah olsun, Allah bərəkətini versin. Baxın, bizdə elə çox yerdə dediyim kimi belə hovuz tikilir. Bir yerdən də öz xodu ilə axan su çəkilir. Baxın, qoyulur belə. Bu yuxarı qismdən buradan deyək ki. Bu yuxarılardan bir yerlərdən çəkilir. Özü axır, motorsuz bir şeysiz, nasossuz, heç bir şeysiz. Axır gəlir, hovuzu doldurur. Belə gözəl bağ salmaq şəraiti deyək ki, bizə yaranır. Bu şəkildə suyumuz olduqdan sonra artıq belə kəndçilik eləmək olar, gözəl. Kənddə gözəl bir məşğuliyyətdir bu. Qasım çeşməsidir yine mövzumuza dönüm. Amma suyu çox az qalıb. Əvvəl burada biraz daha bu yüksəkdəydi buradaydı. İndi az da olsa yine var yani. Gəldiyimiz zaman bura yine ağaçlar yarpaqlasın, çox super kölgəli olacaq. Gəlib burada yine süfrə açmaq mümkündür bu ağaçların kölgəsində. Baxın, burada iydə ağacıdır, gözəl. Çiçək açır, gözəl qoxusu olur. Buralarda dincəlmək mümkündür. Yəni bizim kənd insanı belə bura gəldiyi zaman qeyri-adi gəlir. Belə təbiətin qoynunda dincəlməyi sevir yəni. Gəlib bir tikə pendir çörək də olsa xoş gəlir belə təbiətdə. Bu şəkil. Burada Qasım çeşməsidir. Buna niyə Qasım çeşməsi deyiblər, orasını bilmirəm. Çox sağ olun. Allah'a emanet olun. Özünüzdən müğayətdə olun. Videolarımızı beğenin. Kanalımıza